Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun İrəvanla münasibətlərə yenidən baxmağın vacibliyini bildirməsi iki ölkə arasındakı əlaqələrin kəskinləşdiyini göstərir. Səbəb Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında fəaliyyətini dondurduğunu elan etməsi və Rus sərhədçilərinin ölkədən çıxarılmasını gündəmə gətirməsidir. Ermənistanın başnaziri Nikol Paşinyan hakimiyyətə gəldiyi dövrdən Kremlin təsirindən çıxmağa can atır, qərbə yönəlik siyasət yürüdür. Rəsmi İrəvanın hərbi müstəvidə Moskvadan imtinası, Fransa başda olmaqla Hindistan, Yunanistan kimi ölkələrlə hərbi əlaqələrini genişləndirməsi, sözü gedən ölkələrdən Ermənistana sursat tədarükü, Birləşmiş Ştatların hərbiçiləri ilə hərbi manevrlərin aparılması bunun bariz örnəyidir. Mövcud vəziyyətdə isə Rusiyanın Ermənistandakı əsas dayaqlarından olan Gümrüdəki 102-ci hərbi bazanın çıxarılması gündəmə gəlir. Siyasi şərhçilərin fikrincə Nikol Paşinyanın davamlı addımları hərbi bazanın çıxarılmasını hesablandığı halda Rusiyanın Ermənistana reaksiyasının ağır nəticələr olacaq. Хотя Россия очень недовольна тем, в каком направлении. Baxmayaraq ki, Rusiya Paşinyan hakimiyyətinin Ermənistanın Fransa, NATO, Birləşmiş Ştatlara yönəlik siyasətindən narazıdır, amma Rusiya çox güman ki, Ermənistana qarşı sərt hərəkətlər etməyəcək. Erməni xalqının Rusiyaya qarşı yaxşı münasibətlərini qoruyub saxlamasına üstünlük verəcək. Bu isə siyasətin daha sakit formada dəyişdirilməsi ehtimalını artırır. Rusiya hərbi qüvvələri siyasi hakimiyyətdə dəyişiklik edə və ya Paşinyanı hakimiyyətdən götürə, yaxud da hansısa yolla Paşinyanı qərbə yönələn siyasətinə təsir göstərə bilər. Amma gözlənilir ki, Paşinyana xəbərdarlıq edilsin. Rusiya hansısa kəskin anti-Ermənistan addım atmayacaq, daha çox erməni xalqına müraciət edəcək, onlarla dialoqa üstünlük verəcək. Ermənistanın Rusiya ilə bağlı son addımları qarşılığında təbii ki, Moskvanın da atacağı addımlar var. Ermənistanın bir ölkə olaraq suverenliyinin pozulması ilə nəticələnən hərbi bir müdaxilə ola bilər. Elə həmin Ermənistan ərazisində yerləşən iki rus hərbi bazası var ki, onlar vasitəsilə Ermənistanda bir hərbi çevriliş həyata keçirilə bilər. Ermənistanın sərhədlərini rus ordusu qoruyursa, Ermənistandan giriş çıxışa rus ordusu, rus əskərləri nəzarət eləyirsə, həmin rus əskərləri Ermənistan daxilində siyasi iqtidarı devirə hərbi çevriliş eləyə bilər ki, bu Rusiyanın atacağı son addımdır. Hazırda Rusiyanın siyasi müxalifət üzərindən Paşinyan hakimiyyətinə təsir etmə imkanı bir qədər çətinləşib. Rusiya-Ukrayna müharibəsinin getdiyi vaxtda hətta yeni ruspərəst fiqurlar gəlsə belə, erməni cəmiyyətinin iqtidara qarşı birləşməsi perspektivi zəif görünür. Bundan başqa Qasparyan qiyamından sonra erməni ordusu daxilində də Rusiya yönümlü komandanın mövqeləri zəifləyib. Mövcud vəziyyətdə rəsmi İrəvan Moskva qarşısında üstünlüyə malik olduğunu hesab edir. Rusiyanın Ermənistana təzyiq alətlərindən biri kimi Ermənistana iqtisadi cəhətdən blokadanın həyata keçirilməsi. Bura daxildir, Lars yoluyla da Ermənistandan Rusiyaya keçirilən nəqliyyat vasitələrinin fəaliyyətinin dayandırılması, o cümlədən Ermənistanlı mühacirlərin Rusiyaya girişi zamanı onlara vizaların verilməməsi və yaxud onların Rusiya bazarlarında hərəkətinin məhdudlaşdırılması və s. Görünən odur ki, Moskvanın İrəvana qarşı tətbiq etdiyi blokadalar hələ ilkin addımlardır. Ekspertlər bildirir ki, Paşinyan hökuməti anti-Rusiya siyasətini davam etdirərsə, Kremlin erməni cəmiyyətində siyasi etiraz formalaşdırması və hakimiyyətə qarşı təzyiqi də istisna edilmir.